Həyatımda baş verən dəyişikliklərdən danışacağım. Deməli, təhsil barəsində, təhsilim niyə dayandı, ölkə dəyişməyi barəsində hamısı. 8 il təhsil aldıqdan sonra başa düşdüm ki, mühəndisliyi oxumağa dəyməzmiş. Mühəndisliyin nə inkişafı var, nə gələcəyi var, nə bu sahədə səni yüksək qazanc gətirəcək bir perspektivi var. Ona görə də bunu başa düşəndən sonra təhsilimi dayandırmalı oldum. Yəni, bu sizin üçün biraz gülməli gələ bilər, biraz sizin üçün, nə bilim, ağılsız qərar kimi gələ bilər. Amma mən təhsilimi dayandırmışam ki, daha çox şəxsi inkişafıma yatırım eləmişəm və daha çox özümü inkişaf elətdirib, öz sahəmdə pul qazanmağa, bildiyim sahədə, marağım olduğum sahədə pul qazanmağa tərəfi yönəlmişəm və bunu başa düşməyim bəlkə də biraz gec oldu. Fikirləşərsiniz ki, bu 8 il təhsil almışsan, nəyə görə 8 il almışsan da, yəni 2 ilində başa düşməmsən, 3 ilində başa düşməmsən. Amma sizə bir şey deyim ki, mənim aldığım təhsil dərəcələrinin hamısının bir səbəbi var idi ki, məsəl üçün, master təhsilini almaq səbəbim ona görə olub ki, xarici ölkəyə çıxış eləmək və ilk təhsilimi də Litvada master dərəcəsi ilə qəbul almışam və Avropaya ilk bundan çıxmışam. Səbəb o olub, yoxsa mən ixtisasımı sevməmişəm, ixtisasım barədə heç bir biliyim olmuyor, bu öz yerində. Və deyək ki, fikirləşərsiniz, üçüncü dəfə niyə görə təhsil aldın, PhD təhsilinə başladın. Bunun da səbəbi var idi ki, mən artıq Avropadan biraz dəyişikliklər eləyib Kanada tərəfə getməli oldum. Və burada səbəb o idi. Yoxsa mənim yenə də deyirəm, bu barədə heç bir bacarığım yoxdur, savadım o qədər də üstün deyil. Sadəcə araşdırma qabiliyyətim mənim yüksək olub deyə və ingilis dilimlə bir yerdə. Onun üçün də master təhsili də, Kanadada PhD təhsili də hamısı ayaltsız olaraq qəbul almışam. Və Kanadanın mənə üstünlüyü o oldu ki, mən daha bir horizonlar gördüm, daha bir inkişaf yolları özüm üçün tapdım və özüm öz pulumu necə qazanmaq yollarını öyrəndim. Hansı ki, hər dəfə sən hər hansı bir şirkətdən asılı olmayaraq öz pulumu qazana bilərsən və personal branding yarada bilərsən, başqalarına kömək eləyib, onlar üçün də istədikləri həyatı qura bilərsən. Və bunu başa düşəndən sonra mən təhsilimi dayandırdım, öz şəxsi inkişafım üçün çalışdım. İndi də hər şey çox yaxşıdır. Öz bildiyim işlərlə məşğulam, öz sevdiyim işlərlə məşğul oluram, video çəkirəm, paylaşıram, tələbələrlə görüşürəm, Azərbaycanla inkişaf eləmək istəyən tələbələr, xaricə çıxmaq istəyən tələbələr, özləri üçün yeni həyat qurmaq istəyənlər, hər bir kəs üçün mən mentorluq eləyirəm və işimiz də çox yaxşı gedir, tələbələrin də uğurları sevindirir. Bu deməkdə məqsədim indi fikirləşərsiniz ki, mühəndislik ən çox maaş verən sahələrdən biridir. Əslində yox, mühəndislik sənə daha çox məsuliyyət verir və bu məsuliyyətin qarşılığında da sənə bir qədər yüksək maaş verirlər. Amma belə deyim, mühəndisliyin başqa bir üstünlükləri yoxdur. Tutaq ki, yeni bir layihə olacaq, o layihəni sən yaratmalısan, yazmalısan, daha sonra o layihəni gedib başlamalısan işləməyə, sonra işçilər tapmalısan. Yəni, çox incəliklər var, çox şeylər var və bunun qarşılığında da düşündüm ki, maaş çox sərf eləmir. Maaşla da bir yerə qədər getmək olur, çox getmək olmur. Deməkdə məqsədim odur ki, uşaqlar, təhsili atmaqdır, sonra olduğunuz ölkəni dəyişməkdir, başqa bir yerlərə çıxmaqdır. Bu heç vaxt sizi qorxutmasın. Nəsə beyninizdə varsa, o sizə daha ağla batandırsa, araşdırma eləmişsinizsə, onun dalınca gedin. Təhsil atmaqdır, yəni PhD-ni atmışam mən, PhD təhsilimi dayandırmışam. Niyə görə? Dediyim kimi, PhD-ni bitirəndən sonra mən nə qədər maaş alacağım və nə üstünlüklərim olacaq, bunu fikirləşdim, götür-qoy elədim və hazırda mənim gördüyüm işlərlə həmin maaşı alıramsa, deməli, mənə heç ehtiyac yoxdur o PhD-ni almaq. Yəni, özümü öldürmək, dərs oxumaq, dərslərə getmək, assignmentlar vermək, Kanada təhsil sistemi də tamam başqadır. Yəni, mən bakalavr deyirəm ki, çoxlu hesablamalar eləyim filan. Yəni, o barədə danışmaq istəmirəm. Məni sıxan səbəblər var idi ki, gələcəyimi fikirləşirdim ki, mənə bu well paid olacaq yoxsa yox. Mənə karyera inkişafı nə qədər lazımdır, karyera inkişafını
çatmaq üçün, bir yerə çatmaq üçün 30-40 il işləmək və ondan sonra pensiyaya çıxmaq yox. Buna yox dedim və mən hazırda indi özüm qazanıram, öz biliyimlə, öz bacarığımla və sevdiyim sahə ilə mentorluq eləyirəm. İstər Azərbaycanlı tələbələr olsun, istər xaricdən kimlərsə olsun, Çindən olan mənim tələbəm var, sonra Asiyadan, Hindistan olsun, Filippin olsun, Nigeriya, Afrikadan olsun tələbələr var və bunlarla işləyirik biz. Dediyim odur ki, çox şey danışmaq istəyirəm, amma növbəti videoda saxlayaq. Amma sizə bu update verim ki, təhsilim dayanıb mənim və bundan sonra daha başqa bir yeniliklərlə də gələcəm sizin qabağınıza ölkələr barəsində filan izləmədə olun hələlik.